Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin tam mərkəzində. Abşeron City yaşayış kompleksindəyik. 16 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Gördüyünüz əşyalar hər biri evdə qalır, kondisionerinə kimi var. Hazır dolu bir mənzildir. Görürsünüz. Belə bir gözəl mənzildir. Çox gözəl bir kompleksdir. Tam mərkəzdə yerləşir. Heydər Parkının qarşısıdır. Burada belə bir sanitar qovşaq var. Sanitar qovşaq görürsünüz, aksesuarlar kimi qoyulubdur. Burada mətbəxidir, mətbəx mebeli, xaladelnik, paltar yuyan. Hər cür şərait var bu evdə. Orijinal bir otaqlıdır, 16 mərtəbəli binanın 16-cı mərtəbəsidir. Gözəl, səliqəli, təmiz bir mənzildir. Buradan balkonuna çıxışdır, belə bir balkon hissəsi var. Gözəl, səliqəli bir mənzildir, orijinal bir otaqlıdır. Bu evin qiyməti 76 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.